Assalamu alaikum ve rahmetullahi ve berekatuhu. Bugünkü cümə xütbəmizin mövzusu vəhdət, birlik və bərabərlik haqqında olacaqdır. Bildiyiniz kimi artıq Heydər Məscidində 10 ildir ki vəhdət namazları qılınır. Biz bunu həm gurur hissiyle qeyd edir və həm də sevinçlə danışırıq ki, bu gördüyümüz işlər sizlərin verdiyiniz dəstəklə artıq ölkənin hüdudlarını aşaraq dünya səviyyəsində, beynəlxalq aləmdə ictimaiyyət nümayəndələrinin diqqətini çəkmişdir. Belki de cümleler büyük səslənə belki de cümleler iddialı səslənə ama reallık bundan ibarətdir ki, dünyanın heç bir yerinde Heydər Məscidində Müslümanların bir imamın arkasında bir səfdə Sünni və Şiə fərqi qoymadan, məzhəb fərqi qoymadan o imama qoşularaq namaz qılması və növbəti cümədə imamın dəyişib, az bir hissə istisna olmaqla böyük əksəriyyətin dəyişmədiyi bir cəmaatın nümunəsi dünyanın heç bir yerində yoxdur. Və biz necə müxtəlif tədbirlərdə, konferanslarda iştirak edərkən insanlardan bunun təəccüblə, heyrətlə necə qarşılandığını görür və öz adımıza təşəkkür alırıqsa, bu təşəkkürü eyni zamanda da siz dəyərli müsəlmanlara, siz dəyərli qardaş və bacılarımıza borçluyuq ki, əgər sizlər bu işə bu dəstəyi verməsəydiniz, sizlər bu vəhdətin carçılarına çevrilməsəydiniz, biz də bu nəaliyyəti əldə edə bilməzdik. Ama əfsuslar olsun ki, bu qədər sevindirici hal olmasıyla yanaşı, cəmiyyətdə ixtilaf salacaq insanlar da az değil. İblis haqq əhlinin yolunda durar, onun yolunu kəsməyə çalışar. Və bunun üçün də Rəbbimizə vəd verib ki, sənə doğru gələn insanların 5'te 3'ünü azdıracağam deyə bir vədi var. Ama bəzən insanlar içərisində də elə xislətli insanlar var ki, iblis belə onun vəsvəsəsindən, hiləsindən, şərrindən aləmlərin Rəbbi olan Allaha sığınar. Bu baxımdan bəzən insan hak yolda yürüyer, hak yolda gedər, ama ister insanlardan olsun, ister cinlərdən olsun, ister iblisin nəslindən, törəmələrindən olsun ki, o vəsvəsələr bəzən insanın özündə belə şübhə yaradar. Görəsən həqiqətən mən doğru bir iş görürəmmi? Görəsən mənim bu qıldığım namaz əhl-i sünnətəmsə əhl-i şiə imamın arxasında doğru sayılırmı? Əhl-i şiəyəmsə əhl-i sünnət imamının arxasında qıldığım namaz doğru sayılırmı? Bu kimi vəsvəsələr ola bilir və yaxud da müəyyən argumentlər gətirərək sizi inandırmağa çalışarlar ki, siz bu yolda yürüməyəsiniz, bu yoldan ayrılasınız və yaxud da onlar öz bağlı olduqları təriqətlərə, cərəyanlara sizi çəkmiş olsunlar. Kur'an-ı Kerim'in bir ayəsində Uca Rəbbimiz belə buyurur. Bismillahirrahmanirrahim. وَأَتِيعُوا اللّٰهَ وَرَسُولَهُ وَلَا تَنَازَعُوا فَتَفْشَلُوا وَتَذْهَبَ رِيحُكُمْ وَاصْبِرُوا اِنَّ اللّٰهَ مَعَ الصَّابِرِينَ. Allah'a ve onun Resuluna itaat edin. Bizim yapacağımız en büyük emanet olarak Allah'ın Resulünün bize tövsiye ettiği o kırılmaz ip nedir? Allah'ın kitabı. Saya hesaba gelmeyecek kadar üzerinde saysız hesapsız kitaplar yazılacak, ayelerine tefsir verilecek ayeler var ki bu ayeler bizi vəhdətə və birliyə səsləyir.
Kur'an-ı Kerim'in hiçbir ayesinde rast gelmeyi olmur ki, Müslümanlara, müminlere hitap olsun ki, ey Müslümanlar ayrılın, bölünün, parçalanın. Böyle bir aye yok. Ama birlikle bağlı, vəhdetle bağlı, kardeşlikle bağlı kifayet kadar ayeler ve o ayelere verilecek tefsirler ve izahlar var ki, Uca Rabbimiz her hansısa bir yolla, her hansısa bir bahaneyle, her hansısa bir vasıteyle bizim bir olmağımızı isteyir. Ve onun için ayette buyurulur ki, Allah'a ve onun Resuluna itaat edin. Birbirinizle çekişmeyin. Ne olar bu çekişme insana ne kazandırar? Veyahut insandan neyi alar? Eğer birbirinizle çekişseniz, mübahiseler etseniz, yersiz bahslere girseniz, çünkü sizin o kadar da o bahsedecek bir elminiz yoktur, o kadar da bahsedecek bir gücünüz yoktur. Elmi ve savadı olan insanlar böyle bahste mağlup oldular. Hiçbir taraf galip olmadı. Galip olmamaklarının sebebi ile Müslümanların bölünüp parçalanmasına getirip çıkardı. Eğer birbirinizle çekişseniz, çekişmeyin, çekişseniz ətriniz gedər, rihukum deyir, ətriniz gedər ve korkup zayıflayarsınız ve gücden düşersiniz. Bakın o müminlerin, o Müslümanların haline ki, ömrü ihtilafla geçir, ömrü mübahiseyle geçir. Olabilir mi o ihtilafta, o mübahisede sen İslam'ın güzelliğini yaşayasan? Sen İslam'ın huzurunu yaşayasan, kalbin sevinçle dolsun. Mümkün değil. Sahabelerden biri bir defa Allah Resulü oturmuştu, gördü ki sahabelerden birine bir nefer küfür eləyir. O da susup sakit formada dinleyir. Elə ki həmin sahabe başladı ona cevap qaytarmağa, Allah Resulü durdu, o məclisi tərk elədi. Həmin sahabe soruşur ki, Allah'ın Resulü, bəs o mənə bu kadar sözler deyəndə siz susmuşdunuz, bir söz demirdiniz. Elə ki mən cevap vermeye başladım, siz o məclisi tərk etdiniz. Allah'ın Resulü buyurur ki, o sənə deyərkən onun karşılığında cevap olarak Allah'ın melekleri onun cevabını verirdi. Elə ki sen cevap vermeye başladın, şeytan işe geçti. O melekler o meclisi terk etti. Meleklerin terk ettiği bir mecliste benim ne işim vardır? Bunu Allah Resulü buyurur. Veya Kur'an-ı Kerim'in bir ayetinde Uca Rabbimiz buyurur ki, İbadur Rahman, Rahman'ın kulları. Burada Uca Rabbimiz ifade olarak, isim olarak Rahman değil, Rahman'ın kulları. Kimlerdir bu Rahman'ın kulları? Rahman'ın kulları o şahslardır ki, yer üzünde yeriyerken tevazukarlıkla yeriyerler. Cahiller topluluğu onlara söz atanda, sataşanda "Qalu selame." Salam olsun size deyip geçerler. Bazen ele meclisler var ki, ele yerler var ki, ele insanlar var ki, belki onlara Rahman'ın kulunun sıfatını taşımak için, o hitaba mezher olmak için ele "Qalu selamen" deyip geçmeye ihtiyaç vardır. Çünkü Rabbimiz burada Rahman'ın kullarından bahsediyor ki, kimlerdir Rahman'ın kulları? O şahslar ki yer üzerinde tevazukarlıkla gezerler. Ve o tevazukarlıkla gezen insanların sıfatıdır ki hiç vakit mübahiseye girmezler. Hiç vakit cedelleşmeye girmezler. Ve Uca Rabbimiz buyurur ki sabredin çünkü Allah sabr edenlerledir. Diğer bir ayette ise Uca Rabbimiz buyurur: La hayra fi kesirin min necvahum illa men emara bi sadakatin أو معروف أو إصلاح بين الناس ومن يفعل ذلك ابتغاء مرضات الله فسوف نؤتيه أجرا عظيما. Onların gizli söhbətlərinin çoxunda xeyir yoxdur. Bakın ki Allah Kur'an'ın bir ayesinde buyurur, zəndən çəkinin, zən böyük günah. Allah'ın Resulü buyurur ki bir şey gördünüz, menfi bir şey gördünüz, 70 defa hayre yozun. 71. de bak. Sen 70 defa hayre yozmaya çalışsan 71.ye yer kalmayacak. Allah Resulü buyurur ki bir şey gördünüz, 70 defa hayre yozmaya çalışın ki inşallah belədir, inşallah belədir, inşallah belədir. Gördünüz 70'e çattınız, yani 71 burada
Fərqli yanaşmadır. Allah Resulü onu bizə bildirir ki, yəni 70'e qədər gətirin çıxardı. Bir dəfəsində baxın, ixtiyar sahibisən. Əgər zənn eləyərsənsə, əgər 70'e gəlib çatarsansa da onda ixtiyar sahibisən. Və yaxud bu günləri cəmiyyəti fəsada uğradan, fəsada sürükləyən məsələlərdən biri nədir? Quranda Allah buyurur ki, bir fasik sizə bir xəbər gətirdi. Mütləq mənada onu araşdırın. Ola bilər bu fasik mömin kimi görsənsin, iman əhli kimi görsənsin. O xəbəri sənə çatdıranda ağzı da oruçlu olsun. Biz az müşahid olduq İslamda böyük övliyaları qətlə yetirən insanların gecə namazları var idi. Gündüzləri oruç tutardılar. Səcdədən anları nasır bağlamışdı, qabar bağlamışdı. Və sən möminsənsə, ibadət edirsənsə, Allah yolundasansa, aranı pozmaq üçün fasiklər sizə məlumatlar gətirəcək. Sizi zənnə salacaq. Bu zaman haqqın var, gedib o insanların qarşına çıxasan, oturasan, mömincə, müsəlmanca yanaşasan, soruşasan, belə bir məsələ var, istəyirəm bir xəbər tutam. Mənə deyiblər ki, bu işlər belədir, belədir. Bax, bu günləri cəmiyyətimizin, idarələrin, təşkilatların əksəriyyətində belə mövzular mövcuddur ki, bir tərəfi dinləyib, ikinci tərəfi dinləmədən möminlər, müsəlmanlar haqqa girərək, zənnə girərək qazandıqları savab yerinə böyük günahlarla yüklənmiş olurlar. Buyurulur ki, ayədə onların gizli söhbətlərinin çoxunda xeyir yoxdur. Bəs xeyir nədədir? Xeyir ancaq sədəqə verməyi, yaxud yaxşılıq etməyi və ya insanlar arasında sülh yaratmağı əmr edən kimsənin söhbətindədir. Xeyir bu işdədir. İnsanları sədəqə verməyə cəlb eləyəsən, insanları xeyir danışmağa cəlb eləyəsən, insanlar arasında sülh yaradasan, yəni Allah ayədə, başqa ayələrdə buyurur, vaxtımız məhdud deyə hamısına girmirik. Möminlərin arasını islah eləyin, möminlərin arasını düzəldin, onların arasında məhəbbət yaradın. Hətta 3 yerdə yalan danışmaq olar ki, o yalan danışmaqdan biri də iki müminin, iki müsəlmanın arasını düzəltmək üçün gedib orada yalan danışa bilərsin. Qoy araları düzəlsin. Yersən ki, səndən belə deyirdi, səndən gözəl sözlər danışırdı. Və insanlar arasında sülh yaratmağı əmr edən kimsənin söhbətindədir xeyir. Allahın rizasını qazanmaq üçün belə işlər görən kimsəyə niyə belə eləyir bu insan? Niyə fitnə salmır? Niyə fəsad salmır? El-fitnetu əşəddu minəl qatil. Fitnə salmaq insan öldürməkdən böyük bir günahdır. Ayəsini dərk edərək fitnədən qaçır, fəsaddan qaçır, insanların arasını pozmaqdan qaçır, tanınmış şəxsiyyətləri gözdən salmaqdan qaçır və Allah buyurur ki, Allahın rizasını qazanmaq üçün belə işlər görən kimsəyə ahirətdə böyük mükafat verəcəyik. Əziz və dəyərli qardaşlarım, biz həmişə vəhdətdən danışarkən belə bir ifadə işlətdik. Ahirətdə Rəbbimiz bizə verəcəyi bir çox suallar olacaq. Və əminliklə deyə bilərik ki, biz o çox verilən sualların çoxsunun da qarşısında aciz qalacağıq. Amma bizə birliklə, bərabərliklə, vəhdətlə bağlı bir sual verilmiş olsa ki, siz bu yer üzərində yaşayarkən Allah sizə bir ömür vermişdi, 40, 50, 60, 70 nə qədər yaşayacaqsa, o yaşadığınız müddətdə nə etdiniz? Əminliklə, rahatlıqla və sizləri də şahid tutaraq deyəcək ki, ey aləmlərin Rəbbi olan uca Allah'ım, biz bölücülərdən olmadıq. Biz parçalayanlardan olmadıq. Biz fəsad əhlindən olmadıq. Biz insanları birliyə, vəhdətə, qardaşlığa səslədik. Və fürsətdən istifadə edərək, keçən cümədə bir hədis demişdim, bəzi qardaşların da çox xoşuna gəlmiş ki, Allah yolunda saçını ağardan insanların hər ağartdığı saçının sayı qədər ahirette Allah onların üzünə nur yağdırar. Biz bura vəhdətə başladığımız gündən, keçən cümə gözüm birdən sataşdı, özü də burada bizim dəyərli Hacı Afqan qardaşımız, vəkil qardaşımız ki, bu məsciddə saçını ağartdı, bu cəmaatın içində saçını ağartdı və hər dəfəsində bütün dostlarının, bütün qardaşlarının yanında vəhdətin carçısı oldu. Sahəsi başqadır. Və yanında da dostları oturub, onların da bəzilərini saç ağarıb. Onların da sahəsi başqadır. Amma bu işə təkcə bizim yanımızda yox, təkcə görüntüdə yox, bütün cəmiyyətdə təbliğatçıya çevirdilər. Və eyni zamanda bizim burada dəyərli ağsaqqallarımız var ki, biz başlayan gündən buradadılar, hər kəsin adını xüsusi çəkmirəm. Və eyni zamanda burada olmayan digər qardaşlarımız var ki,
Onlar da insanları, Müslümanları vəhdətə və birliyə səslədilər. Allah hər birindən razı olsun. Uca Rəbbimiz birliyimizi və vəhdətimizi qorusun. Əziz və dəyərli qardaşlarım, sizləri yormadan qısa bir mövzuya da diqqətinizi çəkmək istəyirəm ki, artıq qarşıdan 31 dekabr Dünya Azərbaycanlılarının həmrəylik günü qeyd ediləcək. Nə gözəl yerində seçilmiş bir gündür və ifadə nə gözəl səslənilir ki, dünya Azərbaycanlılarının həmrəyliyi, 50 milyon Azərbaycanlı o gündə həmrəy olmaya çalışacaq, o gündə həmrəy olmaq üçün çalışacaq, o gündə Azərbaycan nuru, işığı, ölkəsi, bayrağı altında birləşməyə çalışacaq ki, biz həqiqətən də həmrəy, birik, bu vətən üçün, bu millət üçün, bu dövlət üçün çalışırıq. Və digər tərəfdən də biz Rəcəb ayının içərisindəyik. Rəcəb ayı daxil olduğu zaman Allah Resulü sallallahu aleyhi və alihi və səlləm dua edərdi. Allahım, Rəcəb və Şabanı bizim üçün mübarək et, bərəkətli et və bizi Ramazana çatdır. Özünüz də görürsünüz, qıldığımız cümə namazından qabaq nafilə var, sünnət var. Qıldığımız gündəlik namazlardan öncə nafilə var, sünnət var. Vacib həcdən öncə ümrə ziyarəti var. Verdiyimiz xumusdan, zəkatdan öncə sədəqələr, infaqlar var. Və eyni zamanda da o rəhmət, bərəkət, 11 ayın sultanı olan mübarək Ramazan ayının feyzini, bərəkətini doya-doya almağımız üçün bir hazırlanma mərhələsi var ki, haradan başlayır? Rəcəbdən başlayır. Haradan başlayır? Şabandan başlayır. Bunların içərisində olan mübarək gecələrdən başlayır ki, Rəbbimiz bu aylarda edilən əməllərin müstəhəb olmasına baxmayaraq, amma Rəcəb ayı, əkin ayı, Şaban ayı, sulama ayı, Ramazan ayda məhsulun yığıldığı ay olaraq bizə bildirilir. Digər bir mövzu isə əksər insanlarımız artıq 31 dekabrda bir təqvim dəyişikliyi də olacaq. Bəzi müsəlmanlara yeni ilin mübarəkdir deməyə qorxacağıq. Bəzən deyəndə qarşı tərəfin cavabı bizi qane etməyəcək. Bir reallıqla barışmağa ehtiyac var ki, əhalimizin böyük əksəriyyəti müsəlman olsa da, bizim ölkə İslam ölkəsi, İslam hökuməti, İslam dövləti deyil. Digər tərəfdən biz əksər qabağımıza çıxan insanlardan soruşsaq ki, hicri qəməri təqvimi ilə bu il hansı ildir? Nə qədərimiz cavab verə biləcəyik? Və yaxud da hansımız qeydiyyat aparanda yazırıq ki, 1447-ci ili tamamlayırıq və yaxud 1448-ə daxil olacağıq. Bunu da bir çox əksəriyyətimiz bilmirik. Və yaxud yeni ilin mübarəkdir dediyimiz zaman 2026-cı ilə daxil oluruq. Mübarək sözü nə deməkdir? Mübarək sözü, yəni daxil olan yeni il, yeni təqvim sənin üçün bərəkətli olsun. Və biz də deyirik, çox sağ ol, təşəkkür edirəm, sənin də yeni ilin mübarək olsun, sənin də yeni ilin bərəkətli olsun. Bir növ bir-birimizə dua etmiş oluruq. Və burada diqqət çəkilən nöqtə ondan ibarətdir ki, bir müsəlman dinini müsəlman kimi yaşayar. Bir müsəlman digər din nümayəndələri necə müsəlmanın dini bayramlarını bizim kimi qeyd etməzsə, bizə hörmətlə yanaşıb təbrik edərsə, qarşı tərəfin insanlarını o cür onların bayramına hörmətlə yanaşaraq təbrik edər, münasibət göstərər. Amma evini, süfrəsini, oturduğu, durduğu məclisləri onların məclisinə bənzətməz. Həzrət Əli Aleyhisselam nə buyurur? Buyurur ki, insan üçün, mümin üçün, müsəlman üçün bayram hansı gündür? Bayram o gündür ki, biləsən ki, o gün sənin günahların bağışlanır. Və biz Ramazan bayramında nəyin bayramını edirik? O bayramı edirik ki, o gün hiss edirik. Bir ay tutduğumuz oruca görə Allah bizi bağışlayıb, o bağışlanmağın sevincini yaşayırıq. Qurban bayramında hansı bayramı keçirdirik? Sizin kəsdiyiniz ətlərin, qurbanların əti və qanı Allaha çatmaz, Allaha çatan sizin təqvanızdır. O təqvanı əldə etməyin bayramını edirik. Və bu baxımdan biz təqvim dəyişikliyi münasibəti ilə bütün dostlarımızı, qardaşlarımızı, dünya Azərbaycanlılarını təbrik edirik. Amma digər tərəfdən
karşı taraftaki o günlerde müəyyən haram işler edilecek, haram gıdalar istifade edilecek, haram içkiler içilecek. Bu kimi məsələlərdə bir Müslüman elə təkcə bir gündə değil, diğer günlerde de uzak olmalı ve uzak olması da vacib olan məsələlərdəndir. Cümləniz mübarək olsun.